Yanacağın keyfiyeti de sürücüleri çok narahat edir. Son dövrler yani deyirlər ki, qeyd edirlər ki, həm ustalar, həm sürücülər qeyd edirlər ki, bəzi hallarda avtomobildə yaranan problemlerin əsas səbəbi də elə keyfiyyətsiz yanacaqdır. Bunların bəs qarşısını necə almaq lazımdır, kim yoxlayır, kim nəzarət edir bunlara? Bütün bu suallara sürücümüzdə cavab axtarmağa çalışmışıq. Gəlin baxaq. İndiki benzinlerin keyfiyyəti yoxdur. Heç qan eləmir. Keyfiyyəti yox qardaş. Rəy soruşulan sürücülərin 85%-dən çoxu yanacaq doldurma məntəqələrində satılan yanacağın keyfiyyətindən narazıdır. Azərbaycanda yalnız 92 markalı benzin və dizel yanacağının istehsalı yerli olsa da, 95 və 98 oktanlı benzinlər isə ölkəyə idxal edilir. Mütəxəssislər deyir ki, istər yerli, istərsə də idxal yanacaq növlərinin keyfiyyəti məsələsi ilə bağlı ziddiyyətlər var. Və bu da fəsadlara səbəb ola bilər. Yedemelerden götürdü ki, bunun aktanları 104, yani 100'den yukarı verdi. Ele yedemelerden götürdü ki 91-92 verdi. Hatta 92'den az aktan verdi. Burada aldatma vardı. Bu etraf mühiti çirkləndirmek demektir. İnsanların sağlamlığına zarar vurmak demektir. Yani yanacak keyfiyyatını itirdikçe zəhərli qazların miqdarı çoxalır. Avtomobil mütəxəssislər deyir ki, son vaxtlar sürücülərin böyük əksəriyyətinin idarə etmə zamanı mühərrikdə yaranan silkələnmədən və səs-küydən şikayətlənir. Yoxlanış zamanı isə yanacağın fəsadları üzə çıxır. Yağın buxarlanmasına gətirib çıxardır, onların kameraları bir-birindən vəhdət təşkil edir. Benzin nasoslarının sıradan çıxmasına, yolda qalmasına, injektor sistemlərini deyək, yəni bu benzinləri götürə bilmir bu avtomobillər və sıradan çıxma halları baş verir. Ekspertlər deyir ki, bütün yanacaq doldurma məntəqələrinə eyni yerdən, eyni çəndən benzin və dizel verilir. Problem zavoddan çıxandan sonra yaranır. Hamısı eyni yerdən götürürlər. Orada fərq deyilən bir şey yoxdur. Fərq nədədir? Elə bir yedəmələr var ki, onların şəxsi avtomobilləri yoxdur. Yəni yanacaq daşıyan avtomobilləri olmadığına görə bir dənə avtomobil zakaz eləyirlər. Həm onu benzini də ondan aparır, dizeli də ondan aparır. Bəs keyfiyyətsiz və ya keyfiyyətinə müdaxilə edilən yanacaqla bağlı hansı hüquqi ölçü götürülə bilər? Hüquq mühafizə orqanlarının bu məsələyə müdaxilə etməsi vacibdir, lazımdır. Bu məsələ çox ciddi şəkildə yoxlanılmalıdır. Burada dərindən nəsə bir araşdırma ehtiyac yoxdur. Yəni hər şey göz qabağındadır. Yanacaq doldurma məntəqələrində nə baş verir, hamısı göz qabağındadır. Sürücülərin narazılığı göz qabağındadır. Yanacağın keyfiyyətinə kimin və necə nəzarət etdiyi və ya edəcəyi ilə bağlı suallar isə açıq qalır. Səbəb isə qurumların ağızlarına su alıb oturmasıdır.